İsrail rəhbərliyi Tehrandan hücum olacağı təqdirdə İrana qabaqlayıcı zərbə endirmə imkanını nəzərdən keçirir. Bu barədə The Times of İsrail nəşri məlumat yayıb. Xəbərə görə avqustun 4-də axşam saatlarında İsrailin baş naziri Benjamin Netanyahu ordunun rəhbərliyi və kəşfiyyat xidmətləri ilə görüş keçirib. Danışıqlar zamanı İrandan gözlənilən hücumla bağlı kəşfiyyat məlumatlarının doğruluğuna tam əmin olduqdan sonra qabaqlayıcı addım atmaq barədə nəticəyə gəlinib. Yaxın Şərqdə artan gərginlik fonunda İranın İsrailə ehtimal olunan hücumunu nəzərə alan İsrail hakimiyyəti yüksək rütbəli hökumət nümayəndələrini raket zərbələrindən qoruya bilmək üçün bunkerləri də hazırlıqlı vəziyyətə gətirib. Qeyd edək ki, tərəflər arasında yarana biləcək müharibə zamanı İsrailin baş naziri Benjamin Netanyahu və onun yaxın ətrafı Qüdsdə yeraltı bunkerdə saxlanılacaq. Xatırladaq ki, təxminən 20 il əvvəl tikilən bunker olduqca dözümlü və raket zərbələrindən kifayət qədər yaxşı müdafiə sisteminə malikdir. Sözü gedən bunker müdafiə Nazirliyinin Təl-Əvivdəki qərargahına aiddir. Milli İdarəetmə Mərkəzi kimi də tanınan bu bunker İsrail və Həmas arasında gedən müharibə ilə əlaqədar olaraq son 10 ay ərzində bir dəfə də olsun istifadə edilməyib.